Herkese selam dostlar. Ben Hasan ve bacım Meryem. Meryem. Çoxdan birlikte video çekmedik. Çünkü evvel ama baksanız benim evvel videolarıma, evvelki videolarıma benim Meryem'le olan çok videom var. Mesela ilan adam 1, ilan adam 2, bacımla bana şey hazırladık. Meryem ve Hasan vs. videolarımız var. Siz ses olarak bakabilirsiniz eğer bakmadıysa. Bu da ise sizinle birlikte yeni bir video çekildik ve yeniden birlikteyiz. Ama bacımın öz kanalı var. Bakın yukarıda çıktı. Çünkü bacım daha öz videolarını orada paylaşıyor diye benimle birlikte çekmiyor. Siz artık MM hemen kanala abone olabilirsiniz. Benim de kanalım budur. Öz özünüz bilirsiniz. Şimdi sizinle birlikte vlog çekirik. İlk vlogumuzdur. Ama ki bu çok bakış gelse yeniden vlog çekeceğim. Ama ki ben 100, 500, bir de 1000 abone olan vlog çekeceğim. Bacım ise 100.000. Ben ama bunu çok bakış gelse istis olarak yeni vlog çekeceğim. Eğer hazırsanız da videomuza geçebiliriz. İlk önce sualları okuyacağız. Sualları buradadır. Kim bileceksin? Ben. Oku. Sıran okuyor. Neçe video var? Kanalımızda tabii ki. Benim 6. Benim 6. Benim ise 29 videom var. Kamerada yakışı şu yakı. Aha, abone sayı oku. Tamam. İkinci, abone sayı. Neçe abonemiz var? 56 abone var. 2 yıldır ki kanalımı açmışam ve 2 yıldır bu yana 56 abone yığmışam. Yine de yaxşıdır ama hələ ki azdır. Əvvəldən maraqsız idi videolarım. Abonem gec artır ama indi tez artır. Təbii ki mən sizə inanıram. Məni 100 abone edəcəksiniz. Mən isə 12 aboneyəm. Neçə aboneçi istəyirsən? Növbəti sualdır. 1-40. 1000 yəni. Mən də elə 2 aboneçi istəyirsən sualda 1000 cavabını verirəm. 1000 çox yaxşıdır. Neçə abunə olanda yenidən vlog çəkəcəm? 100, 500, bir də 1000 abunə olanda yenidən vlog çəkəcəm. Amma təbii ki, mən sizə dedim, buna çox baxış gəlsə, istəsə olaraq yenidən video çəkəcəm. Mən isə 100, bir də 1000 olanda. Yəni 100 abunə. Yəni ki, buna əgər çox gəlsə, baxır, amma daha tez eləyəcəm. Düşünəcəm 50-yə. Ən az baxış gələn video hansıdır? Novruz bayramınız mübarək və My Hot Wheels kolleksiya. Yəni ki, Novruz bayramınız mübarək 38 gəlib, mənim Hot Wheels kolleksiyama 34 gəlib və ikisində də 10 ay əvvəl paylaşıb, 10 ay bundan əvvəl. Sənə birinci adını deyə sonra nə qədər baxış gəlib onu yazsın. Mədə isə balacalığım 28 baxış gəlib, 3 həftə əvvəl eləmişəm. Əgər baxmadırsa, baxa bilərsiniz kanalındadır. Yaxşı oxu. Ən çox baxış gələn videom hansıdır? 20 dairəsində toplama çıxma. 117 baxış gəlib. 8 gün əvvəl eləmişəm burada. Mənim də ən çox baxış gələn videom 20 dəqiqəlik dərs videosudur. 9 ay öncə və kanalımın ən çox sevilən, ən çox baxış gələn videosu olub. 141 baxışda növbədə İrava xalığı 138 baxış. Daha sonra uzun müddət havada qalan təyyarə 107 baxış. Məşğul ailə kitabının təqdimatı, o da 101 baxış və s. videolarım var. Davamını deyir. Ən çox like hansıdır? Ha, ən çox like gələn video yəni. 20 dairəsində toplama çıxma, 13 like gəlib. Mənim də ən çox like gələn videom İravan xanlığıdır. 21 like gəlib və 138 izlənmə olub. Amma növbədə gəlir məşğul ailə kitabının təqdimatı. Ona da bax, like 20-dir, yəni o da ikinci yerdədir. Daha sonra isə gəlir 14 və yaxud da 16 baxışla 20 dəqiqəlik dərs videosu, mənim Hot Wheels kolleksiyam və s. Yaxşı. Ən az like gələn videom. Mənim Hot Wheels kolleksiyam 1-ci videom. Ona da 6 like gəlib. Zaten 28 izləməyə, 34 izləməyə nə qədər like gələcəkdir ki, 10 ay əvvəl paylaşmışam. Məndə isə ən az like gələn bacalığımdır. 5 like gəlib. İndi isə bunları biraz qoyaq. Cəmisi bir neçə dəqiqədə. 4 dəqiqəlik artıq video çəkirik. 5 dəqiqə olana qədər, ya 6 dəqiqə olana qədər biraz sizinlə danışaq. Belə qısa video olmasın. Mən kanalımı 2 il bundan əvvəl açmışdım və açdığım müddətdə də 56 abunə yığmışam. Mənə abunə olan kanalların ilkləri, yəni hardasa bir 4-5 nəfəri mənim qohumlarımdır. Daha sonra isə abunə olanları sinif yoldaşlarımdır. Yəni hardasa 10 abunəni mən tanıyıram, amma qalan bu qədər abunə sizin sayənizdə bura gəlib çatmışam. Mənim bacımın 12 abunəsi var, o da biraz danışsın. Birində mənə qalışma abunəmizi. Hə, biri mən. Abunəçilərimdən biri budur. Ən çox takip edən dərdi mənim Əliyəmdir. Öz kanal haqqında biraz danış. Mənim isə 12 abunəsi.
bu ne var? Bir ile beraber sakalını. Aha. Bazıları kohumlandı, bir kakaşındı. Berhat 5-6 nefes kohumdu. Kalanlarını ise tanımırık. Bir kakaş, bir de ananı atan. Hadi yani kohumlarımızın içinde gelirdi var. Benim kanalımın izleme sayı harbisi 2210 olmalıdır. 2210. Bu çok yaxşı sayıdır. Yani benim kanalım için çok yaxşıdır. Tabii 2210 baxışdan 56 nəfərin abone olması biraz azdır. Siz bunu daha çok edə bilirsiniz. Benim başımda 190 nəfər baxıb. Benim 10 abone var. Yani 12'dir. Ama ki hakkında yazmışam ki 10 abone olanda şekiller hakkında çekeceğim. Yani şekiller çekeceğim. Elə bir video çekeceğim. Bundan sonra elə bir şekil çekmeye razıyam ki şekil albomu size göstereyim. Bəli dostlarım, ben de sizinle geçen videoda demiştim ki həmin kitap videoma çok baxış geldiğine göre yeni video bu oldu. Maraqlı videodur. İlk vlogdur kanalımızda. Sağ olun dostlar, özünüzü yaxşı baxın. Daha çok bile videoların gelmesi istəyirsinizsə kanalımıza abone olabilirsiniz. Mənim kanalımı bilirsiniz. Başka kanalda size MM mənim kanalımda bilmeyenler için budur Ziya Hasan. Sağ olun dostlar, özünüzü yaxşı baxın. Sağ olun. Gələn videoda görüşürüz.